بسم الله الرحمن الرحیم. حدیث قدسی 14. حدیث. متعال الله buyurur: یا ابن آدم کم من سراج اطفاته الريح و کم من عابد افسده العجب و کم من فقیر افسده الفقر و کم من غنی افسده الغنا. ای آدم اغلی نه چوخ یانان سراغ وارده کی külək onu söndürüb. Nə çox abid vardı ki, ibadət edən vardı ki, üzb etmək, özünü bəyənmək əməllərin zayi. Və nə çox yoxsul vardı ki, yoxsulluq onu fəsad və günaha sürükləyib. İnsan iki dəfə kafir ola bilər, Allah eləməsin, küfrün sərhəddinə yaxınlaşar. Biri çox varlananda, biri çox yoxsullaşanda. Nə çox varlı ki, var dövlət onu bədbəxt edir. Və nə çox düzgünlük var ki, sağlamlıq var ki, daha doğrusu düzgünlük var ki, afiyət onu körəyir. Düz adamdır, bədən sağlam olur. Bədənin sağlamlığının şükrün yerinə yetirmək əvəzinə, o sağlam bədənin günaha başlayır işlətməyə, günah yola gedir. Və nə çox alim var ki, elmi onu azğınlığa aparır. Şaş bu günləri, dindarlığı bacarmayan adam sıxa gül kimi müasir dövrdə sosial şəbəkə zamanı. Deyək ki, ay zaman, mən bacarmadım. Bundan sonra mənim qələtlərimi dinin adına yazmayın. Mən getdim musiqi dalıca, mən getdim şov dalıca. Yox, dindar kimi görsənib. Dinsizliyi eləyənlər bu dinin evini yıxdılar, abran apardılar. Ey Adəm övladı, əkində və ticarətdə mənimlə şərik olun. Həyatda nə inirsən, elə Allahla ol. O mənada ki, Peyğəmbərimiz buyurur, İnnə salati və nusuki və məhyaya və məmati lillahi rəbbil aləmin. Həqiqətən mənim namazım, ibadətim, həyatım, ölümüm hamısı Allah üçündür. Adam bu rəngə boyanan nə inir Allaha görə eləsin, gör nə olar. Allah tala buyurur, mənlə şərik olun, məndən istəyin, mənimlə alver qurun, mənlə oturub durun. Çünki sizin bu alverdə mənim yanımda elə bir qazancınız var ki, Həl ədullukum ələ ticaretin tuncikum min əzabin əlim Quran ayəsi. Allah təala bilir, sizə bir ticarət göstərimmi, sizi dərdli əzabdan xilas edəsin. O ticarət Allahla olunan ticarətdir. Elə bir qazancınız var mənim yanımda ki, bu vaxta qədər nə bir göz görüb, nə bir qulaq eşidib, nə də bir bəşərin düşüncəsindən belə keçib. Heç vaxt mənim nə xəzinəm boşalar, nə də mülkümdən azalar. Bir dənə varlıq var, bir malik var. O da xaliqimizdir. Mənəm vəhhab, yəni çox-çox hədiyə eləyən, bəxşiş verən. Adəm oğlu, sənin dinin ətin qanın kimidir. Adam dini özündən kənarda bir paltar kimi eləməz. Din gərək ətə qana qarşı, necə ətin qanın səndən ayrılsa ölərsən, gərək dini ilə o cür rəftar edərsən. Əgər dinin düz olsa, ətin qanın da düz olar, sağlam olar. Əgər dinin körlanarsa, ətin qanın da körlanar. O çıraq misalında olma ki, nurundan başqaları faydalandığı halda öz atəşinə yanar, öz çıraq öz atəşinə yanar. Dünya məhəbbətini qəlbindən kənar elə ki, od ilə su bir qabda cəm olmadığı kimi, mənim məhəbbətim də dünya məhəbbəti ilə bir qəlbdə cəmləşməz. Ruzu toplamaqda nəfsu hakim ol, Haram dalınca getmə yəni. Çünki ruzilər bölünüb. Adam özünü öldürsə də, Allah ayran ruzu gələcək. Və həris adam ruzidən məhrum olub. Tamahkar adam həmişə ruzidən məhrum olub. Və paxıl adam da, yəni başqalarını əl tutmaqda xəsisliyi eləyən adam məzəmmət olunub, danlaq görüb həmişə. Bil ki, dünya nimətləri əbədi deyil. Və hər bir kəsində əcəli ölüm vaxtı Allah yanında müəyyən olunurdu. Ən yaxşı hikmət Allahdan, Allahın əzabından qorxmaq,
və ən yaxşı varid övlət isə qanı olmaqdır. Bil ki, ən yaxşı ahirət, ahirət azuqəsi təqva, Allaha günah etməkdən çəkinmək, yəni və sizin ziyanınıza olan ən pis məsləhətimiz yalan və bir-birinizə ən pis nəsihət isə söz gəzdirməkdir. Agah ol, Adəmin oğlu, Allah heç vaxt öz bəndəsinə zülm etməz. Neynir insan özünə zülm edir? Günahlar vasitəsilə. Allahı andırıram Ramazanın mübarək ayının bu sübhünə. Allah bizi bu ayın bağışlanmışlarından qərar versin inşallah. Dünyamızı və axirətimizi abad eləsin. Ağa İmam-ı Zaman əleyhissalamın zuhurun təzil. Bizi o zuhuru əməli şəkildə hazırlanlardan qərar versin. Muhammed Ali Muhammedin cəmalı kəmalına salavat qədim edin. Salli ala Muhammed və Ali Muhammed. Mehrem-i esrar Ali, şahid-i cehad-ı isar Ali, Kufe şehr bi bedel, tuye dilaveri mesel, Kufe şehr bi bedel, tuye dilaveri mesel, yaveri Ali tukur.